Suyun olup olmamağına göre kürün özünün adı olup dede babadan beri şimdi deli kür adıyla meşhur olup o her vaxt öz felaketin öz müzeyyenler müsibetin göstermeye kadir olup deli kür adıyla meşhur olup ama suyun olmamağına bakmış o hadise ehvalat olanda görürsen ki o adı insan ezeli satanda bir de sağ kaşığın özünde de boğulmak. Bunlar hangi yerde çimi boğulur? Bunlar öyle yerde gidip çimiler, o yerde bir neyse defalarla felaket olur. Hatta oran maşında düşüyor, hatta uşağı da düşüyor, mahvolur. Böyle buralar da gidip öyle bir gün ki onları Allah ezel aparıp çıkardı bura. Orada en bazı meydansa kim var, o meydansa da oynayıblar. Oynayandan sonra divla da çimmişi, terin içindeydi, biraz yuvarlak ki serinliğe. Derin yer olup doğru. Ha, çok derin yer olur. Hakikaten orada dönce olduğuna göre, dönce, tin olduğuna göre orada hemşe bırılgan yaradır. Bırılgan olan yerde de hemşe kum oynar, oynar oyuk yaradır. Derinli yerde de orada. Bir taraftan ne çıkarır ki sen de insan terli olanda o halda soğuk suya girende insanın bir de görürsen ki gözünde mesela su sıkma emele getirir. O akciğerlerde, kalsiyeme kapanlar emele geldiğinde nefes alma sertleşir. Gerek bunlar terli halde girmeydi gerek. Oldu. Böyle olur da. Zeng geldi mi? Dediler böyle ki çıktık, gittik. Maraqlandıqsın, baxdıq. Şeylerle tapdılar, elədilər. Uşaqlar yani futbol oynayıblar. Tərri olublar. Gidiblər çimməyə ki, tərrərin yusunlar. Hadisə eləncə olub. Yani gidiblər, batıblar. Suda üzməyi bilməyiblər. Üzə bilməyiblər, boğulublar beləncə yani. Siz özünüz axtarışda iştirak edəmişsiniz? Yox, mən yox. Mən axtarışda iştirak edəməmişim. Yox, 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 olmamışam. Bu eşitəndə ki, hadisə olub. Tanıyırdınız mı komşu? Bəli, tanıyırdım, uşaqları tanıyırdım. Çox qanacaqlı, qəbiliyyətli uşaqlar idi. Hamısı institutda, ali təhsilli idi, institutda hazırlaşırdılar. Biri mən səhv eləmirəmsə qəbul olmuşdu, biri də hazırlaşırdı. 14-də o iki qardaşların birinin son zəngi oldu. Yəni, çox qanacaqlı, qəbiliyyətli uşaqlar idi. Biri Naxçıvanski tələbəsi idi. Yəni, yaxşı uşaqlar idi. Elə bu külün qırağında oynayıblar da? Hə, külün qırağında oynayıblar, gidiblər ki, tərlərin yusunlar. Çimə bilməyiblər də, üzməçili bilməməyə görə batıblar. Belə olub. Axşam saat 7-dir. Dedilər ki? Dedilər uşaq batıb, deyəsən Teymur da batıb. Getdim gördüm, o da batıb. Heç belə külə tez-tez gedirdi çimə yerə? Yox, 3 gündür gəlmişdi məktəbdir. Mərdəkəndə oxuyurdu. Sizə üzə bilirdik mi başı? Hə, üzürdü kənd uşağıdı. Və necə oldu? Necə oldu boğul, üzə bilirsə boğuldu bu? Valla bilmirəm. Bilmirsən, hə? Yox. Özün axtarışında getmişdin də yəqin ki? Hə, orduydum. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Elə eşitdik ki, uşaqlar gediblər bura künün qırağında, oynayırmışlar, elə düşüblər. Dün axşam çağı işitmiş, hava qaralanda tapdılar. Üzməçilik eləndə uşaqlar üzülmüşlər də kürdə. Düşüblər dərinə, ola bilər orada dərin yer orada düşüblər, boğulublar. İki qardaş, bir dərə ki, o kənd sakini, tay düşdülər. Birin, ikisinin 16 yaşı var, birin 18 yaşı var. 18 yaşındakı uşaq bugün bu illər məzun olub, üniversitə hazırlaşmışdı, imtihan vermişdi. O bursu uşaq da Teymur, Məlikov Teymur, Seymur oğlu, o da sərhəd qoşunlarının kursantı idi. O da dünən gəlib elə. 2 saat, 3 saat idi, gəlmişdi kəndə. Gəliblər burada oynayanda, künün qırağında. Düşüblər, kürə boğulublar. Ki vaxtda, nə vaxt axtardı, nə qədər axtardı onları? Deməli, fəvqəldə, tez zamanda Fəvqəldə Hallar Nazirinə xəbər veriblər. Gəldilər, o Fəvqəldə Hallar Nazirinə gəldilər. Yarım saat ya 1 saat olar ki, axtardılar. İkisini bir yerdə tapdılar, biri də ki, biraz axınmış elə tapdılar. Üçünü də eyni yerdən tapdılar. Sakinlər də qoşulmuşdu. Sakin camaat, hamısı, kənd camaat, ki kəndin camaatı hamısı oradaydılar. Gəl səhərəcən axtarış tapdılar da, əvvəl özləri axtardılar, tapa bilmədilər, sonra kömək gəldi, tapdılar, orada idilər, hamı səhərəcən elə küçələrdə qalmış o uşaqlara görə. Onlar neçə uşaqdılar, bilmirdiniz ailədə? Deməli, bu iki qardaş, iki dəcəm uşaq idilər, iki qardaş idilər. O birisindəki bir bacı, bir qardaş, böyüki bu idi. Rəhmət. Bir bacı, bir qardaş idilər. Getdi rəhmətə. Hə, bu uşaq da getdi rəhmətə, bacı qaldı da. Heç nə, çox gözəl uşaq idilər. Sabahlı uşaq idilər. Bu uşaqlar ikisi mənim qoşumdur. Çox gözəl.
Xasiyyətləri gözəl. Kənd cəmat hamısını tanıyırdı onu. Çox gözəl ailədilər. Allah ikisinə də rəhmət eləsin.